Bölmələrimizin 3000 metr hündürlükdə aşağıdan yuxarıya doğru artığı 7 saatlik hərbi əməliyyat nəticəsində 100 kvadrat kilometr ərazi azad edilib. Yeni Avaz.com xəbər verir ki, bu barədə cəli bir məlumat yayıb. Doğma Azərbaycan torpağı işğaldan azad edilmiş torpaqların strateji əhəmiyyət kəsb edir. İndi hərbiçilərimiz erməni hərbi siyasi elitasının çox sevdiyi qərbi Azərbaycanın kurortu olan İssudan bir daş atım məsafəsindədir. İrəvan-Gürüz strateji magistral yolu birbaşa nəzarətimizdədir. Bizim tərəf çətin coğrafi relief şəraitində hücumda idi və buna baxmayaraq düşmən itkilərinin sayı itkilərimizi dəfələrlə üstələyir, deyə qeyd olunub.